Maşdağa qəsəbəsində, Maşdağa Bilgəh yolunun üzərində belə bir gözəl, səliqəli torpaq sahəsi satılır dəyərli izləyicilərim. 25 sot torpaq sahəsidir. Gördüyünüz kimi çox belə sakit bir ərazidə, gözəl, təmiz havası olan bir yerdir. Ümumilikdə dediyim kimi 25 sotdur. Bu hissəsi də yoldur, o biri hissəsi də yoldur. Buranı həm alıb iki yerə bölüb istifadə etmək olar. Həm də ki, ümumi də alıb yaşamaq mümkündür. Gördüyünüz kimi orada belə bir köhnə tikili bir bağ evi də var idi. Onu da qeyd edeyim ki, bura bölünüb də satıla bilər. Yəni 6 sot, 12 sot verilə bilər. Həmçinin 25 sot ümumi satıla bilər. Qiymətdə çox belə münasib qiymətdir ya. Yəni ki, bazara uyğun, daha doğrusu bazar qiymətindən də aşağıdır belə deyim. Bu dəqiqə kupçalı torpaqlardan bu qiymət tapmaq yerinə görə biraz müşkül məsələdir belə deyək. Sotu deyilir 9000 manatdan hörmətli izləyicilərim. 9000 manatdan start olaraq deyilir. Və dediyim kimi 25 sot torpaq sahəsidir. 12 sot, 6 sot bölünüb verilə bilir. Onu da qeyd edeyim. Sənəd kupça çıxarış xüsusi mülkiyyətdir, dəyərli izləyicilərim. Keçirəm indi həyətin o biri tərəfini çəkib təqdim edeyim sizə ev olan hissəni. Və dediyim kimi bu da həyətin bu hissəsində olan köhnə tikili belə bir bağ evisidir dəyərli izləyicilərim. Və həyət də ümumi gördüyünüz kimi o hissəyə qədər gedir. O hissəsi yoldur. Bu evin arxa hissəsidir. Küçədir. Köhnə tikili belə bir bağ evidir. Dediyim kimi sənəd kupça çıxarışdır. Qiymət də deyilir sotu 9000 manatdan. Əlaqə nömrəmiz aşağıda və səhifədə mövcuddur. Bu torpağı qaçırmayın, belə deyərdim. Bu qiymətə qaçırmayın, dəyərli izləyicilərim. Əlaqə nömrəmiz aşağıda və səhifədə mövcuddur. Bu və bunun kimi digər bağ evləri ilə, torpaq sahələri ilə tanış olmaq istəsəniz, səhifəmizə daxil olub baxa bilərsiniz. Bizi unutmayın. Sağ olun.